Bugündən Azərbaycanda qadınlar üzrə pensiya yaşı 64 olacaq. Əmək pensiyaları haqda qanunun 7-ci maddəsinə əsasən 1 iyul 2024, 30 iyun 2025-ci il tarixində pensiya yaşı kişilər üzrə 65 il, qadınlar üzrə 64 il olacaq. 2021-ci il iyulun 1-nə də kişilərin pensiya yaşı 65 olub. 2027-ci il iyulun 1-nə də isə qadınların da pensiya yaşı 65 olacaq.